Ölkə başçısı özü də çıxış elədi. Dedi, qazilərlə düzgün rəftar aparın, əl vırmayın. Onlar bizim fəxrimizdir, döyüşçüdür. Abi, nə danışsan, bu olmayan kim adı? Hələ bunu çəkə-çəkə bizi öldürürlər. Abi, səsimizi eşit, de yaxşı, baxmısan. Çıxar-çıxar gedək də bu xarabadan, bu ölkədən. İşləmir də qanunlar. Biz ölkədən çıxmasın, başqa bir şey istəyirik. Demirik bizə maşın verir, ev verir, nəsə pul verir. Demirik ki, biz ölkədən çıxmaq istəyirik. Başqa ölkəyə qaçqın kimi sığınmaq. Medal yox, o mənə bunun hörməti, dəyəri lazımdır. Mən desəm ki, verməklə də bizə hörmət qoymaq lazımdır. Mənə prezident ölkədən maşın lazımdır. Mənə maşın verir, ev verir, nəsə verir mi deyirsən? Mən valideynimin qanunu istəfsinə mən yox deyirəm. Bir də sözünüzü de boynunuza alın ki siz bizim problemimizi həll eləmək qurumunda görürsünüz. Yok, yok, yok kardeş, bizə qaz lazımdır. Bu birinci zəf olmur. İdmanında qardaş idmançı olmuş, o bayrağı qalxızmışıq. Respublika, beynəlxalq yarış, aprel döyüşləri, bu müharibə. Yəni tərbiyəsiz bir hərəkət elə. Bizi də böyüdən valideyndir. İndi birini durğuzurlar, o da deyir ki, and olsun Allah mən Samətli Məmmədov vurmayıb. Sadəcə bu Kərəmgil təsir edir ki, şəhət götürür. İndi bu... Mənasız danışır, mənasız danışır, mənasız danışır, mənasız danışır, mənasız danışır. Bilirəm, mənə mi 74 yar, hayrə. Mən 74, mən bilirəm boş-boş danışıram, rəis, mən öyle onun qəşə bir boş-boş. Öldürmə, mənası yoxdur, mən sizi... Yox, mən bilmişəm bu. Səfirliyədə qardaş, biz sizi çağırmamışıq, niyə narahat edirik? Gracias.